Bismillahirrahmanirrahim. Esselamu aleyküm. Değerli insanlar, ben bugün 8 Mart rezaleti hakkında fikirlerimi bölüşmek isterdim sizinle. Mövzu 8 Mart rezaleti ve 8 Mart tipinde oxşar günler, dönem arası bayramlar haqqında olacaq. Bu ümumiyyətlə bu 8 Mart tarixçəsini, tarixini azdan çoxdan demək olar ki, bir çox insan bilir. İndi çoxsu bilmir ola bilər. Yəni qadınların bayramı, qadınların beynəlxalq qadınlar bayramı deyib bunu təbrikləşirlər insanlar, qeyd edirlər bayram kimi. Qadınlar günü kimi tanıyırlar. Amma əslində bunun tarixinə baxanda elə bunun yəni məqsəd başa düşülür ki, burada nədir? Sadəcə olaraq tarixinə çox insan fikir vermir və yaxud da çox bəzi insanlar tarixini bilmirlər. Bunun 1800 yanılmamsa 59-57-ci illərdə olub. Amerika Birleşmiş Ştatlarında New York şəhərində tekstil fabrikində qadınlar, işçi qadınlar haqlarını tələb ediblər, maaşlarının artırılmasına, iş saatlarının etiraz ediblər. Ümumiyyətlə, bu ümumiyyətlə istismar olunmaqlarına qarşı. Bunun qarşılığında da bunlar deməli fabrikdə olan, yəni qadınların qapılarını bağlayıblar əmin o işçi fabrikinin və içərdə olan bütün yüzlərlə qadını yandırıblar. Yəni, bu çox belə bir tərəfdən baxıram, çox belə gülüncdür, nəyə görə gülüncdür, bunu bayram edirlər. Fikirləşmək lazımdır, yəni adicə bir məntiqlə baxanda baxıbsan ki, bu faciədir, yəni bu biabırsıdır. Bir qətliam olub, yüzlərlə qadını yığıblar bir yerə, həmin məkanda qapını bağlayıblar və qadınları yandırıblar. Bunun nəyi bayramdır? Bunun nəyi bayramı, nəyini şən deyirlər, nəyini qeyd edirlər ki? Burada bayram olması bir şey yoxdur axı. Burada qətliam olub, burada insanları öldürüblər, yandırıblar, yəni qəddarcasına özü yandırıblar onları. Və bunu da hələ bir həyatsızcasına, sırtıqcasına da insanlara bayram kimi deyib sırayırlar. Özü bu hadisə martın 8-də olmayıb, mart ayın başqa günlərində olub. Martın 8-i ilə də nə əlaqəsi var, bilmirəm, bununla tarixçəni bununla əlaqələndirirlər. Bununla əlaqəli olsun. Bunu da əksinə bu bir rəzalətdir, bu feministlərin biabırçılığıdır. Bu liberal demokratların, kapitalizmin, qərbin rəzalətidir. Bu kommunistlərin biabırçılığıdır, qəddarlığın ifşa olunmağıdır. Əksinə bu, elə bu tabının tarixi özü deyir ki, bunu qeyd edən, bunu tarixə salanları iç yüzünü, iki yüzlülüyünü göstərir insanlara. Bu bir növ qadınlara verilmiş həm də ki, bir necə deyim, rüşvət sayılır da. Yəni, əvvəlcə qadınları yandır, istismar elə, onları qul kimi, kölə kimi istifadə elə işlər, hələ bir yandır, sonra da olarsın bir tarixdə bir bayram təyin elə və hər il martın 8-də qadınlar bayramı deyib insanlara bunu gözdən pərdə asmaq kimi, yəni örtbastır eləyin. Bunu nə qədər örtbastır eləsələr də və yaxud da bunu belə deyim də, nə qədər örtbastır etsəniz də, ey feministlər, ey ateistlər, ey liberallar, demokratlar, kommunistlər, sosialistlər, kapitalistlər. Bu biabırçılığı, bu qətliamı özü sizin iç yüzünüzü, sizin iç yüzlülüyünüzü göstərir. Ki nə qədər qəddar, nə qədər amansız, nə qədər həyasız tayfasız, nə qədər, necə deyim, insanları öldürüb, sonra da onun üstündə də bir bunu bayram edirsiniz. Yəni belə çıxır ki, siz həmin o qətliama sevinirsiniz. Mən belə başa düşürəm, belə çıxır, əslində elə belədir. Yəni, həmin o qadınları öldürüb, istismar edib, yandırmışsınız, hələ bir o həmin günü də
bayram kimi insanlara qeyd edilsin. Adını da qoyursun ki, qadınların bayramı və qadınların hüquqlarının güya bərpası, qadınların istismar edilməməsi və yaxud və s. və s. boş-boş, yəni cəfəngiyyatlar uydurub insanları aldadırsınız. Və dəhşətli burasındadır ki, bu 8 mart deyəndə belikdə bunu dinə qarşı bir silah kimi istifadə edirlər. Dinə qarşı düşmənçiliyizəsinə istifadə eləməyə çalışırlar. Halbuki bu 8 martın nə tarixində dinlə heç bir əlaqəsi yoxdur. Yəni, duraq deyək ki, hansısa bir din tərəfindən tutaq ki, və yaxud hansısa bir dindarlar tərəfindən bu törədilib. Bu törədilib liberal demokratlar, ateistlərin, deistlərin, qərbi yönlü insanların, qərbi sevən, qərbi özünə ilahlaşdıran, Amerikanı, Fransanı, Britaniyanı, Avropanı özünə ilah qəbul edən, özünə tanrı qəbul edən insanların ikiyüzlülük baxında, yəni sizin törətdiyiniz əməllərdir. 1800-cü illərdə qadınları qətliam edib yandırıblar. Kim yandırıb? Amerika hökuməti, Amerika kapitalistləri. Sizin sevdiyiniz, təriflədiyiniz ABŞ demokratiya, demokratlıq, demokratiya budur. Demokratiyanın bax, törətdiyi, kapitalizmin törətdiyi əməllər budur. Və deyə bilərsiz, ola bilər deyərlər ki, ondan sonra o hadisə olub, o hadisədən sonra qadınların hüquqları bərpa oldu, qadınlar adam yerinə qoyulmağa başladı, ona kimi qadınlar istismar edilirdi və s. və s. Bunlar boş-boş cəfəngiyyat nağıllardır və hamı da bilir ki, indiki zamanda hamımız yaşayırıq və ətrafımızda, ölkədə, dünyada baş verən hadisələrə baxırıq, yaşayış tərzlərinə baxırıq ki, görürük ki, elədir. Yəni, qadınlar dəyərli olur, qadınlara dəyər verilir, qadınların hüquqları müdafiə olunur, qadınlar artıq üstün bir təbəqə kimi sayılır, qadınların sözü hər yerdə keçir və s. və s. Bunlar boş və cəfəngiyyat şeylərdir, canablar. Özünüz görürsünüz də hər yerdə. Qadınların sözü hər yerdə keçir və yaxud da nə bilim, qadınların hüquqları bərabərdir. Bunlar, bilirsiniz, bunlar ağla, məntiqə birinci sığmayan şeylərdir. Yəni, bunlar, bu, bu anlayışlar ümumiyyətlə, nə cəmiyyətə, nə ailəyə, nə insanlara, nə məntiqə, nə ağla, nə elmə, nə dinə sığan bir şey deyil. Qadın hüquqları, qadın bərabərliyi, bunlar nə deməkdir ümumiyyətlə? Bu sözləri atıblar ortalığa, insanları manipulyasiya edirlər, insanları aldadırlar, kütlələri aldadırlar. Amma bu feministlər edir bunu. Liberal demokratlar, kapitalistlər, sosialistlər və s. və s. Və Almaniyada Clara Setkin adlı Yahudi əsrli bir qadın çıxıb deyib ki, iclasda 8 martı Beynəlxalq Qadınlar günü tarixi sanılsın və hər il bu bayram kimi qeyd edilsin və s. və s. Bunu biri durub soruşub demir ki, niyə bunu bayram edirlər ki, bunun nə əlaqəsi var axı? Axı, bu faziyədir, burada insanlar ölür, burada qadınlar yandırılır. Bunu nəyin bayram edirsiniz ki? Bu, və yaxud da bununla nəyə nail olunub ki, həmin qadınlar etiraz etdikdən sonra nəyə nail olublar, nə üstünlük əldə ediblər. Baxın da günümüzə, yəni günümüzdə müasir zamanımızda qadınların həyat tərzinə baxın da, onlar nəyə nail olublar ki? Yenə də həminki kimi istismar edirlər, qul kimi işlədilirlər, 10 saat, 12 saat, 15 saat, 24 saat da işlədilir dünyanın çox yerində, kölə kimi istifadə edilir, əxlaqsız əxlaqsızcasına əxlaqsız yuvaları kimi onlardan istifadə edilir fahişəliklə, zinada, fuhuşda hər cəhətdə o qadınlardan istifadə edilir və o qadınları açıq adı bir şeyim deyim də məsəl üçün bir qadına və yaxud da bir neçə qadına bir reklam rolikinə və yaxud da reklam afişasına çəkirlər. Nəyin reklamı? Bir dənə saqqızın reklamına və yaxud da bir paraşokun, bir paltaryon maşının və bir hansısa bir məişət əşyasının reklamına 20-30 dənə qadını dəyərsiz bir əşyadan da aşağı səviyyə tutaraq
həmin o əşyanı reklam eləmək üçün 20 dənə, 10 dənə və yaxud da bir nəfər qadını, iki nəfər, üç nəfər qadınları reklama çəkirlər. Və yaxud əsas odur ki, o mal, o ürün, düşünür demişim, o məhsul reklam olunsun, o məhsulu reklam eləmək üçün həmin o qadınlardan istifadə edirlər. Həm də kapitalizm qadınlara bu cür dəyər verir, bu cür aşağılayır, bu cür qul kimi istifadə edir. Bununla da fəxri deyirlər. Hətta 8 mart qabağı da kapitalizm, elə bütün sosializm, kommunizm hamısı 8 mart əvvəli və yaxud 8 mart günü müxtəlif məhsulların, ətirlərin, güllərin və yaxud da hansısa bir başqa məhsulların satışında yenə də qadınlardan reklam kimi istifadə edirlər. Adını da qoyurlar ki, 8 mart qadınlar günüdür və bununla da qadınları bir daha da kölə olmağına, onların dəyərsiz olmağına öz dilləri ilə deyirlər. Yəni, reklamlara çəkilib əşyanı, adı bir əşyanı reklam edir. O əşyanın reklamında istifadə olunur kimlər? Qadınlar. Özdə necə formada? Qadınlar açıq-saçıq, çılpaq, yarı çılpaq şəkildə onları roliklərə, reklamlara çəkirlər və onlardan istifadə edirlər. Yəni ki, 5 qadın bir saqqızdan daha aşağı, daha dəyərsizdir. Qadın avtomobildən dəyərsizdir. Qadın hansısa bir ətirdən, ətriyyatdan dəyərsizdir. Hansısa bir məhsuldan, reklam olunan həmin əsas o məhsuldur. Diş mərcunudur, saqqızdır, paltaryan maşındır, paltar sabunlarıdır, sabunlardır, ətriyyatdır, məişətdə və ümumiyyətlə istifadə olunan bütün əşyalardan qadın aşağı səviyyədədir. Yəni, bu o deməkdir, bu reklamın mənası odur. Yəni, insanın, tamaşaçının, izləyicinin diqqətini o məhsula yönəldir. Yəni, bu məhsul al, bu məhsul belədir, bu məhsul elədir. Onu da kimin vasitəsinədir? Qadının vasitəsinədir. Yəni, o qadından istifadə edərək, qadının gözəlliyini, qadının yarı çırpaqlığını istifadə edərək, onu istismar edərək, həmin o məhsulu insanlara təqdim edib, o məhsulun istifadə etməyi, məhsulu almağı insanlara təklif edirlər. Bu da sizin qadınlar bayramınız. Təbii ki, bu saxta bir gündür və qadınların dəyəri bir gün yox, ilin hər gün olmalıdır. Amma İslamda isə, İslam dinində, müsəlman aləmində qadınlar hər gün dəyərlidir. Və belə bir anlayış yoxdur ki, heç kəs də durub, yəni, sual verib demir ki, qadınlar, qadınlar günü, qadınların hüquqları, bunlar, bu terminlər hardan çıxır, bunlar nə deməkdir? Nəyə görə qadın xüsusi qeyd olunur, qadın xüsusi ayrılır? Onda biri də sabah durub deyər ki, uşaqların bayramı, uşaqların günü, digər günlərdə atalar günü, babalar günü, nənələr bayramı, xalaların bayramı, dayıların bayramı, əmələrin günü, dayı oğlanların gülü, gülü deyirəm günü, xala oğlanların günü, xalamın nəvələrin bayramı və s. fəyiz. Görürsünüz necə axmaqla gülünc terminlər, gülünc mənzərə meydana gəlir. Qadınlar günü. Bu nə deməkdir ki? Qadınlar günü nə? Qadınlar niyə ayrıca gün almalıdır? Qadınlar niyə ayrılmalıdır ki cəmiyyətdən? Bunu əsas dedikdə, ümumiyyətlə, mənim bir elə Amerikanın çəkdiyi bir film yadıma düşür. O çoxdan ki filmdə, 90-cı illərdə çəkilir. O filmdə göstərir ki, bir gənc qadındır, bir gənc ailədir, bir kişi bir qadındır. Bunlar dəniz sahilində bir qəşəm bir villa kimi evdə yaşayırlar. Bu adam gəlir arvadını yerli yersiz elə incidir, döyür. Yəni necə? Əslində o adam qısqancı olur. Yeri gəlmişkən bu qısqancılığı da filmlərdə çox pis bir xüsusiyyət kimi göstərməyə çalışırlar. Ümumiyyətlə, kişi qısqancı olmalıdır. Kişi
öz yoldaşına qarşı, zövcəsinə qarşı qısqanc olmalıdır. Zövcəsini İslamda deyir, Allah Rasulü sallallahu aleyhi sələm deyir ki, zövcəsini qısqanmayan dəyyussa, dəyyus cənnətin qoxusunu belə almaz. Halbuki cənnətin qoxusu neçə min il məsafədən hiss olunur. Dəyyus cənnətin qoxusunu almaz. Yəni, dəyyus öz zövcəsini, öz qadınını yad kişiləri qısqanmayan adamlara deyilir. Dəyyusda xeyir yoxdur. Və bu qısqanc kişiləri də mənfi bir obraz, mənfi bir pis, psixopat, manyak roluna çəkirlər. Yəni, bu psixopat rolunda olan insan həm də qısqanc olur, arvadını qısqanır. Bayaq ki, mövzum yarımçıq qaldı, sözüm yarımçıq qaldı. Yəni, filmdə qalmışdım, baxdığım o Amerikan filmi ilə bağlı ki, orada yəni, gənc bir ailədir, ər-arvaddırlar, bu kişi qadını qısqanır. Qısqanclığı da kinolarda çox vaxtı filmlərdə pis bir mənfi xüsusiyyət kimi göstərilər. Çox vaxt deyəndə elə ümumiyyətlə mənfi xüsusiyyət göstərilər ki, hətta deyil, belə bir şey də var ki, qadın və yaxud da qız oğlana deyir ki, sən mənə deyəsən qısqanırsan, o da yox, elə şey ola bilər. Yəni qısqanclığı bir mənfi bir zəifliyi və yaxud da nəsə bir qeyri-adi və yaxud da bir xəstəlik kimi göstərməyə çalışırlar. Bu da bu növbəti bu təbliğatdır, yəni növbəti bir pis bir qısqanclıq kimi xoş bir, yaxşı bir xüsusiyyəti insanlara pis bir şəkildə, pis xüsusiyyət kimi göstərməyə çalışmaqdır. O çalışmaqların bir hissəsidir. Bu kişi gəlir, evinin qabağında, dəniz kənarında gəzəndə görür bir qayıqçı var. Qayıqçı ilə söhbət edir, tanış olur. Qayıqçı deyir, mən həkiməm və falan belə, falan yerdə işləyirəm belə. O adam da deyir ki, mən də burada yaşayıram, falan ev mənim evimdir, göstərir. Qayıqçı baxır, deyir, o sizin evinizdir, deyir, hə, nə olub ki, deyir ki, hə, deyirəm, axı, oradan hər həmşən baxanda görən bir qadın çıxır balkondan belə baxır, yəni deməli, o sizin yoldaşınızdır, deyir, hə, mənim yoldaşımdır, adı da deyir, Rozadır, Loradır, deyir, Lora. Deyir, əlap yaxşı, deyir, ovşun, qayıqla istəyirsiniz, deyir, minər, yəni, gəzməyə nə vaxt lazım olsa, mənə deyim, bir yerdə çıxalıq gəzə, küləksiz havada, deyir, yaxşı. Bu adam buna heç nə demir, əslində elə oradaca da onun, əgər qısqanırsa elə o həmin o qayıqçını əzişdirməli idi ki, sən mənim arvadımdan nə işin var, balkondan kim baxır, pəncərədən kim var, məsəl üçün. Sözüm bunda deyil, nəysə bu kişi gəlir, bu adam evinə gəlir, yoldaşına, zövcəsinə deyir ki, bəs bu tərəfdə bir qayıqçı var, ona tanış olduğum. O mənə dedi ki, sən hər gün çıxırsan balkondan, deyir, oradan ona baxırsan. Bunun da zövcəsi deyir ki, yox, mən o yalandır, mən elə bir adam ümumiyyətlə görməmişəm, elə bir adamla tanımam. Özü and içir ki, yox, yəni bu yanlış məlumatdır, bilmirəm, sən kim sənə nə deyib, nə deyib, yəni bu belə bir şey yoxdur. Bu adam inanmır, elə bunun arvadı buna izah eləyə söz ağzına qutarmamış və arvadının ağzının üstündən tərsinə bilənə belə bölkdən, belə var küzüyünə şillə qoyur. Necə vurursa filmdə də biraz təbii elə yaxşı çıxıb həmin səhnə. Qadın yıxılır, sərilir yerə zərbənin aldığı şillə zərbəsindən. Yıxılır yerə və ağlayır, ağzı burnu belə partlayır, qanlayır. Ağlayır, uzanır yerə. Bu uzanandan sonra yanılmamsa hələ həmin yerdə əri bunu təpikləyir hələ. Bir-iki dənə də təpik vurur, qışqırır üstünə ki, sənin xoşun gəlir məni alçatmaqdan. Bunu deyir, çıxır gelir. Sonra biraz keçir, bir-iki saatdan sonra qayıdır, gəlir evə, əlində gül, bir dənə də belə karokka, içində də paltar. Gətirir arvadına, yaxınlaşır. Arvad da biraz bundan çəkinir, özü qorxur. Gətirir, verir yoldaşına verəndə. Bəs belə də bağışda, ümid edirəm ki, biz axşam qonaq gedəndə, yəni, bunu unudarsan, gül verir, bir də paltar hədiyə verir. Sonra deyir ki, biz barışdırıq, arvad da baxır belə qorxan, deyir ki, hə, biz barışmışıq belə elə, nəyəsə. Bunu ona görə deyirəm ki, yəni mən 8 mart
deyiləndə bu film yadıma düşür. Necə ki, qadınları basıb yandırıblar fabrikin divarları arasında tüstüsü təbələrindən çıxıb kül oylayıblar, sonra da elə bir rüşvət kimi qadınlara bayram günü təyin ediblər ki, gəlin bu günü qadınlar günü elan edirlər. Bunu da əslində son tarixdə Azərbaycanda da qeyd olunmasının tarixi başlayıb Sovet Komünist köləliyin, komünist sistemi vaxtından başlayır ki, SSR vaxtında qeyd, artıq qərar qəbul olunur ki, bu 8 Mart Beynəlxalq Qadınlar Bayramı kimi rəsmi olaraq qeyd olunsun. Yaxşı, indi mənə bir şey marağındadır ki, gəlir ki, SSR dağılıb. Bəs nəyə görə hələ də bu 8 Mart Azərbaycana və yəni belə təntənəli surətdə qeyri iş günü kimi qeyd olunur. Bu bir. İkincisi, bu 8 Mart yeri gəlsə, mən bildiyimə görə qərb ölkələrin çoxusunda isə qeyd edilmir. Yəni, Azərbaycandakı kimi qeyd edilmir. Bu bayram ən çox keçmiş Sovet ölkələri, post-Sovet ölkələrində qeyd olunur. Azərbaycandır, Rusiyadır, yəni Qazaxıstandır, Türkmənistandır. Bu ölkələrdə 8 Mart hələ də rəsmi olaraq qeyd iş günü kimi qeyd olunur və Beynəlxalq Qadınlar Bayramı deyilir. Əslində bu Avropada mən bilən, mənə elə gəlir ki, Avropada, Qərbdə heç bu bayram günü, qeyri iş günü kimi qeyd edilmir. Və qadınlar, Beynəlxalq Qadınlar Bayramı da deyilmir, onlar feministlər günü deyil buna. Türkiyədə də mən bildiyimə görə, Türk kanallarına baxanda Türkiyə buna feministlər günü deyil. Və feministlər həmin günün çıxırlar, etiraz edirlər, miting edirlər, pis-pis əxlaqsız hərəkətlər yazırlar, sloganlar, şuarlar yazırlar. Bir sürü, yəni, bunu hətta qərbin özündə qərblər, adi vətəndaşlar buna çox pis biabrısı bir gün və hətta belə, nə bilim, xəstələrin günü, nə bilim, səhvi feministlərin, yəni, xuliqan bir şeydən, yəni bir anarxist xuliqanların bir çıxışı, etirazı, üsyanı, satanist şeytan kimi, şeytanların üsyanı və bunun kimi. Hətta Ukraynada bir dəstə feminist qızlar, qadınlar var idi ki, bağışlayamayan üzüldü sayın, yəni çılpaq sinələrini açırlar, çılpaq çıxırlar küçəyə, yazırlar bədənlərinə, girirlər metrolara, millətin içinə, biabırçı hərəkətlər göstərirlər. Güya ki, bunlar hökumətə, nə bilim, harasa, nə bilim, nəyəsə, cəmiyyətin, ümumiyyətlə özləri də bilmir nəyə, amma üsyan edirlər, özlərini də rəzil vəziyyətə salırlar, özləri də cəhənnəmə belə deyirlər, lor dildə. Bütün millətin içində bir abırçılıq göstərirlər. Bu qədər rəzalət, bu qədər həyatsızlıq, bu qədər tərbiyyəsizliyi, nə bilim, mən feministlər qədər görməmişəm də, Allahu Akbar, Subhanallah. Bu bir, ikincisi də ki, yəni bunu qərbin özündə heç bir adi vətəndaşlar, heç kəs bunu qeyd eləmir. Türkiyədə ən çox diqqət olunur 14 fevral, Valentin günü. Yəni, o da pozğun əxlaqsızlıq, zinakarlar günüdür, zina etmək. Günüdür. O da ayrıca elə bunun bir tayıdır, o da başqa bir növdür. Amma 8 Mart saatı, yəni keçmiş post-sovet ölkələrində qeyd olunur, özdə yazır 8 Mart beynəlxalq qadın. Beynəlxalq, beynəlxalq rəzat da deyil bu. Bunu komünist Clara Setkin deyil, bu da komünistlərdən qalma bir zirzibil, bir Türk tarixin zibilliyindən qalmış axmaq bir adətdir. Və ta keçmişi də gedir, çıxır Amerikada yanğına. Yanğınla əlaqədar. Hətta bəzi fikirlər var ki, biraz daha da biabırçı tarixi var ki, fabrikdə işləyən qadınlar əlavə qazanc istəyirlər. Onlara da pozğunluq, əxlaqsızlıq, fahişəlik və restoranlarda, barlarda oxumaq, xidmət göstərmək kişilərə, fuhuş, zina kimi xidmətlər göstərərək pul qazanmağı təklif edirlər. Onlar da bunun qarşılığında əlavə maaş istəyirdilər. Bunlar əlavə maaşı ala bilmədiklərinə görə həmin bu əxlaqsız pozğunluqla pul qazanan qadınlar etiraz edirdilər ki, bizim fabrikdən aldığımız maaşdan əlavə bizim bu göstərdiyimiz xidmətlərə görə də bizim pulumuzu verin, biz xidmət göstəririk. Bunların pulunu vermirdilər. İndi baxın da, ey millət, ay millət, baxın görün siz kimlərin, yəni nə ilə əlaqədar olan tarixi gedib hara, kökü nədən qaynaqlanan bir abırçı, bir rəzil bir günü qeyd edib bir-birizi təbrik edirsiniz ki, filan kəs sənə təbrik edinəm, o da bir çox sağ ol, filan kəs. Tərk edin, ay millət, ay cəmat, belə şeyləri tərk edin. 14 fevraldır, 8 martdır, Novruzdur,
belə batıl günləri, batıl bayramları, biabırçı, rəzil günləri tərk edin. Novruzla yeri gəlmişkən də onu qeyd edin. Atəşpərəst, o da sitayiş etmə olan atəşpərəstlərin bayramıdır. Allaha küfr edən, Allaha şərik qoşan, o da şeytana sitayiş edənlərin bayramıdır. Allahdan qorxmaq lazımdır. Ən gözəl bayram Qurban və Ramazan bayramıdır. Allah Taala uza Allah Rəsulullah deyir ki, Rəsulullah sallallahu əleyhi və səlləm Mədinəlilərə deyir ki, o da Allah sizə iki bayramı verdi, Qurban və Ramazan bayramını. Bunu qeyd edin. Yəni başqa bayramlar tərk edin, valla bir abıçılıqdır. Görürsünüz, bayramdan danışıram feministlərin günü. Hətta qərbin özü 8 mart deyilmək, buna deyil feministlər bayramı, feministlərin günü. Yəni sırf feminist olan qadınların feminizmdə nə deməkdir? Kişilərə düşmənçilik, kişi düşmənçiliyi və kişisiz bir həyat yaşamaq. Normal ağlı başında olan insan kişisiz bir həyat necə yaşaya bilər? Yəni, belə bir cəmiyyət ola bilər, mümkün deyil. Sağ olun, gələn görüşlərə də hələ ki bu qədər. Assalamu alaikum.